Bir il ərzində yeni ailə quranlar arasında mütəmadi cinsi əlaqənin olmasına baxmayaraq, övlad dünyaya gəlmirsə, mayalanma baş vermirsə bu sonsuzluqdur. Sonsuzluğun əsas əmələ gəlmə səbəbləri cinsi yolu yayılan infeksiyalar, onların fəsadları, prostatitlər, cinsi zəiflik, uşaq vaxtı keçirilən infeksiyalar, əsasən də svinka xəstəliyi, eyni zamanda spermatozoidlərin aktivliyinin aşağı olması, həmçinin xayaların travmaları sonsuzluğun əmələ gəlmə səbəbləri ola bilər. Sonsuzluğun müayinəsi təcrübəli həkim androloq tərəfindən aparılır. Bu zaman cinsi infeksiyalar, hormonların müayinəsi, spermatozoidlərin, eyni zamanda xayaların Doppler müayinəsi aparılmaqla xəstəyə düzgün diaqnoz qoyulur. Sonsuzluğun müalicəsi hər bir pasientə fərdi yanaşmaqla aparılır və xüsusi müalicə sxemi tərtib edilməklə bir neçə kursa xəstə tam müalicə olunur.